Seyfəddin Şahbuzlu yazır ki, gözüm uzaqları seçməyir daha. Vaxtsız yaş gəlibdi yaşımın üstə. Bir gün ömür bitər bu gün sabaha, kimlər ağlayacaq başımın üstə. Bir gün ehsanımdan dadacaq hamı, yoxdur həyatımın, yoxdur xoş yanı. Mən də tərk edəcəm fani dünyanı, adım yaşayacaq daşımın üstə. Hərdən yada salıb yad edəcəklər, ruhumu məzarda şad edəcəklər. Bəlkə də gül çiçək gətirəcəklər, kimlər ağlayacaq başımın üstə. Ömür çox tələsir, gedir yel kimi, axır gözlərimdən yaşım sel kimi. Ölsəm el ağlasın məni el kimi, qoy bahar gətirsin qışımın üstə, qoy bahar gətirsin qışımın üstə.